Əziz Azərbaycan xalqı, hər birinizin hər vaxtı, lüboy vaxtı xeyirli olsun. iComp-u tanıyan tanıyır, tanımayan da tanıyır. Bizim nömrə 1 olduğumuzu bilirsiniz. Biz həmişə sizi düşünmüşük və həmişə demişik ki, sizin sayənizdə biz bu yüksək yerlərə gəlib çıxmışıq. Və sizi həmişə düşünə-düşünə yenə də biz super bir şey düşündük və sizə gözəl bir, eksklüziv bir hədiyyə verməyə qərarına gəldik. Deməli, məsələ nədən ibarətdir? Siz iComp-un Instagram səhifəsinə takip atıb, eyni vaxtda iki dostunuzu bura taq edib, həmən dostlarınızla bura takip atmasını həyata keçirirsiniz və iComp-dan super bir hədiyyə Asus notebooku sizin ola bilər. Bunun üçün yenə dediyim kimi mart ayının 30-una kimi saat 15:00-a kimi iComp-un Instagram səhifəsinə sadəcə olaraq takip atırsınız. Və iki dostunuzu, yaxın dostunuzu taq edirsiniz, həmən dostlar da iComp-un Instagram səhifəsinə takip atır və 30 mart 15:00-da aksiyamız dayanacaq. Canlı yayımda random, yəni təsadüfi üsulla biz qalibimizi seçəcəyik, bunu ona təqdim edəcəyik. Kimindirsə qabaqcadan xeyirli uğurlu olsun. Kimə qismət olmalısa ona qismət olsun. Biz sizi çox sevirik və yenə deyirik. Siz var olun ki, təbii ki biz də var olaq. Sağ olun.